Gəlan İlin dövlət büdcəsindən azad olunmuş ərazilərin bərpası və yenidən qurulması məqsədi ilə 2 milyard 200 milyon manat vəsaitin ayrılması nəzərdə tutulub. Dövlət büdcəsi haqqında qanun layihəsinə görə bu vəsait azad olunmuş ərazilərə böyük qaydışın təmin edilməsi üçün şəhər və kəndlərin bərpası, yenidən qurulması, həmin ərazilərdə enerji, qaz, su, rabitə, yol, təhsil, səhiyyə, mədəniyyət və digər zəruri infrastrukturun və mədəni tarixi abidələrin bərpa yaşaş evlərinin tikintisi və digər məqsədlə xərclənəcək. Millət vəkili Vüqar Bayramovun fikrincə bu istiqamətdə dövlət büdcəsi ilə yanaşı büdcədən kənar mənbələrdən də maliya ayrılacaq. Məcəllə ətbarı ilə dövlət büdcəsindən ayrılan vəsait birmənalı şəkildə işqadan azad olunmuş ərazilərimizin infrastrukturunun formalaşmasına imkan verəcək və bu proses təbii ki, mərhələlidir ə yalnız 2021-ci il ilə tamamlanır və nəzərə alınsa ki, işğaldan azad olan ərazilərimiz kifayət qədər böyük sahəni əhatə edir və Azərbaycan ərazı bütövlüyünün bərpa edilməsi nöqteəsində bu istiqamətə dövlət mənbələrinin, və lazımdır, o cümlədən dövlət büdcəsindən daha çox vəsaitin ayrılmasına imkan verəcək və təbii ki, bizdən kənardakı mənbələr də 2021-ci ildə işğaldan azad olmuş ərazilərimizin bərpasında və yenidən qurmasında, xüsusilə Paema halı yol əzər nəzərə alsaq ki, Qarabağ istiqrazların buraxılması ilə bağlı müzakirələr gedir, bu da bizdən kənər maliyyə mənbəsilərə xeyli xeyli mövcud vəsaitin cəlb edilməsinə imkan verəcək.